والغيبة لا تقتصر على اللسان فحسب. المر بيرور غيبت etmeyi tek dille kifayetlenmir. Yani gıybet tek dilde değil. Bel kad tekun bil işareti bil ayni ev el yed ev nehve zalik. Aksine gıybet etmeyi bazen gözle işareyle veya elle işareyle de olur. Veya bu kimi şeylerle. Yani gıybet etmeyi heç kim başa düşmesin ki yalnız dille qeybət edə bilərsən. Əksinə dillə qeybət edilir, yəni qeybət həm dillə olur, həm də bəzən görürsən insan gözlərinlə işarə edir və əlinlə işarə edə bilər və bu da qeybətə daxil ola bilər və ona görə son dərəcədə diqqət etməlisən. İxlasla.com saytı tərəfindən təqdim olundu.